Salam, hörmətli tamaşaçılar. 20-ci yüzilli proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həminizləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox. O dövrün qəzetləri, eləcə də arxiv sənədləri əsasında bərp eləyirik. Təqvimdə 1997-ci ildir. Bakıda dəhşətli terror. Akademik Ziya Bünyadov öz evinin qarşısında qətlə yetirilir. Azərbaycandan Rusiyaya etiraz. Ermənistanı niyə silahlandırmışsınız? Sürət Hüseynovun həbsi. Sabiq başnazir Tula vilayətindən Bakıya qolu qandallı gətirilir. Kəpəz yoxsa Sərdar? Mübahisəli neft yatağına görə Azərbaycanla Türkmənistan arasında qalmaqal. Yeni ilin ilk gününün qəzetləri Heydər Əliyevin yeni il təbriki ilə açılır. Prezident əldə olunmuş atəşkəs rejimini xatırladaraq deyir ki, 2 il, 7 aydır döyüşlər getmir, qan tökülmür. Heydər Əliyev Qarabağ münaqişəsinin həlli ilə bağlı nikbin ruhda danışır. Prezident yeni il təbrikində bildirir ki, Ermənistan-Azərbaycan münaqişəsinin aradan qaldırılması üçün görülən işlər öz nəticəsini verir. ATƏT-in Lissabon zirvə görüşündə sülh danışıqlarını sürətlə həyata keçirmək üçün, münaqişəni sülh yolu ilə həll etmək üçün tarixi əhəmiyyətli qərar qəbul olunubdur. 1996-cı ildə bu istiqamətdə görülən işlər demək olar ki, yaxşı nəticələr verir. Yeni il axşamı Ermənistan prezidenti Levon Terpetrasyan da öz xalqını təbrik edir. Lakin onun üzündə əvvəlki nikbinlik yoxdur. Ermənistan prezidenti də öz xalqını birliyə çağırır. Amma bir məqamı xüsusi vurğuluyur. Yeni ildə Ermənistan Qarabağ məsələsində beynəlxalq təzyiqə qarşı dayanmalı olacaq. Nəqliyyat blokadasını aradan qaldırmalı olacaqdır. Levon Terpetrasyanın bədbin danışması təsadüfi deyil. ATƏT-in ötən il keçirilən Lissabon sammitində Dünya Birliyi Azərbaycanın ədalətli mövqeyini dəstəkləmişdi. Çətinliklə olsa da. Təsadüfi deyil ki, ABŞ-ın yeni dövlət katibi vəzifəsinə təklif olunan Madeleine Albright Ağ Evdə dinləmələr zamanı bəyan edir. Vaşinqton bu münaqişənin aradan qaldırılmasında daha çox rol oynamalıdır. Amerikanın Amoco şirkətinin prezidenti Azərbaycana tətbiq edilən 907-ci düzəlişin ləğvinə çağırır. Heydər Əliyev isə beynəlxalq əlaqələrin inkişafına xüsusi əhəmiyyət verməkdə davam edir. Yanvarın 13-də Fransa Respublikasına səfərə gedir. Prezident Jacques Chirac-la danışıqlar aparır. Elə həmin gün Yelisey sarayında iki ölkə prezidentinin iştirakı ilə Lənkəran dəniz və Talış dəniz yataqlarının kəşfiyyatı, işlənməsi və hasilatın pay bölgüsü haqqında dövlət neft şirkəti ilə Fransanın Elf Atkin və Total şirkətləri arasında müqavilənin təntənəli imzalanma mərasimi keçirilir. İki ölkə arasında neft müqaviləsinin imzalanması Fransanın erməni diasporunu incik salır. Onlar Fransa qəzetlərində Dağlıq Qarabağa öz müqəddəratını təyin etmə hüququ verməyən dövlətlə müqavilə bağlanmasını pisləyirlər, tənqid edirlər. Amerika ermənilərdən narazıdır. Çünki Azərbaycan dövlət neft şirkətinin birinci vitse prezidenti bu ölkədə mühüm görüşlər keçirir. Fevralın 10-undan 12-sinə dək Amerika Birləşmiş Ştatlarının Houston şəhərində Cambridge Enerji Tədqiqatları Assosiasiyasında beynəlxalq konfrans təşkil olunur. Konfransda çıxış edən İlham Əliyev Azərbaycanın son illərdə imzaladığı neft müqavilələri haqqında ətraflı məlumat verir. Tədbirdə İlham Əliyev hətta ən sərt sualları belə təmkinlə, inamla cavablandırır.
Məsələn, sual verirlər ki, Azərbaycanda hakimiyyət dəyişikliyi baş verərsə, ölkənizə qoyulmuş sərmayənin axırı necə olacaq? Cavab: arxayın olun, Azərbaycanda heç bir hakimiyyət dəyişikliyi baş verə bilməz. Heydər Əliyev isə Azərbaycanın sülhsevər mövqeyini Bakıya rəsmi səfərə gələn NATO-nun baş katibi Xavier Solanaya izah edir. Ermənistan-Azərbaycan münaqişəsinin ölkəmizə vurduğu zərbə haqqında məlumat verir. Prezident NATO-nun baş katibini yola salandan sonra Rusiya Federasiya Şurasının nümayəndə heyəti ilə danışıqlar aparır. Daha sonra ATƏT-in nümayəndə heyətini qəbul edir. Heydər Əliyev NATO-nun baş katibi ilə görüşəndən sonra bilirsiniz kimi qəbul edir? Xalq artisti Qədir Rüstəmov. Prezident tanınmış muğam ustasını 60 illik yubileyi ilə əlaqədar təbrik edir. Onun şöhrət ordeni ilə təltif olunması barədə fərman imzalayır. Heydər Əliyev xalq artistinə deyir ki, mən istədim səninlə görüşüm, sənin sənətinə və xidmətlərinə hörmətimi bildirim, vəziyyətinlə maraqlanım. Lakin həmin günlərdə yayılan bir bəd xəbər hamını məyus edir. Fevralın 21-də axşam saat 18 radələrində Milli Məclisin üzvü akademik Ziya Bünyadov qətlə yetirilir. Hadisə məşhur alimin yaşadığı evin qarşısında baş verir. Ziya Bünyadov binanın girişinə daxil olarkən naməlum cinayətkarların hücumuna məruz qalır. Qatillər akademiki yaşadığı mənzilin qapısında güllələyirlər. Böyük vətən müharibəsinin odundan, alovundan keçərək Sovet İttifaqı qəhrəmanı adı almış Ziya Bünyadov dinç dövrdə yaşadığı mənzilin qapısı ağzında qətlə yetirilir. Cinayətkarların tapılması üçün əməliyyat istintaq qrupu yaradılır. Fevralın 23-də Ziya Bünyadov son mənzilə yola salınır. Ziya Bünyadovla vida günü ürəyimizdə bu böyük insanın itkisinin niskinini yaşaya-yaşaya, həm də bir çox rəsmi şəxslər, üzdənraq yazarların haqsız hücumlarına hədsiz mənəvi təzyiqinə tuş gəlmişdilər. Bircə bu fakta görə onların əlinə qələm almağa haqqı yoxdur. Xalqımız isə bütün etik, milli mənəvi, əxlaqi dəyərlərdən uzaq olanları lənətləyərək, öz görkəmli oğlu Ziya Bünyadovla vidalaşır, onu son mənzilə yola salırdı. O elə bir nadir insan idi ki, öz varlığı ilə elə bir nadir insan idi və öz böyük şərəfli həyat yolu ilə elə bir yüksək səviyyəli şəxsiyyət adı almışdı ki, onun haqqında nə qədər çox desək də, yenə də onun tam qiymətini biz verə bilməyəcəyik. Ziya Bünyadov Fəxri Xiyabanda torpağa tapşırılır. Martın 10-da isə Azərbaycan daha bir görkəmli ictimai-siyasi xadimini itirir. İmam Daşdəmiroğlu Mustafayev ömrünün 88-ci ilində vəfat edir. İmam Mustafayev 1910-cu ildə Zaqatala qəzasının Qax kəndində dünyaya gəlmişdi. Zaqatala kənd təsərrüfatı texnikumunu bitirmiş, sonralar ali kənd təsərrüfatı təhsil almışdı. Müxtəlif vəzifələrdə çalışmış, 1954-1959-cu illərdə Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi vəzifəsində işləmişdi.
1920-ci ilin oktyabr çevrilişinə cəhdin uğursuzluqla başa çatmasından sonra xaricə qaçmış, ölkəmiz əleyhinə fəaliyyətini davam etdirmişdir. Surət Hüseynov Rusiya Federasiyasının Tula vilayətində həbs olunaraq Bakıya gətirilmişdir. Aprelin 28-də isə Heydər Əliyev Türkiyəyə yola düşür. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin konfransına. Azərbaycan prezidenti elə həmin gün İstanbulda Ermənistan prezidenti ilə görüş keçirir. Görüşün əvvəlində Türkiyə prezidenti Süleyman Dəmirəl də iştirak edir. Daha sonra Heydər Əliyev ilə Levon Terpetresyan arasında təkbətək danışıqlar başlayır. Tərəflər bu görüşdən razı qalırlar. Həmin ərəfədə 70 yaşı tamam olan dünya şöhrətli musiqiçi Mstislav Rostropoviç Bakıya gəlir. Heydər Əliyev Bakıda doğulmuş görkəmli musiqiçini mehribanlıqla qəbul edir. Onun şöhrət ordeni ilə təltif olunması barədə fərman imzalayır. Bakı Musiqi Akademiyasında onun şərəfinə təntənəli yubiley mərasimi keçirilir. Rostropoviç ilə birlikdə Bakıya dünyanın aparıcı mətbuat orqanlarının müxbirləri də gəlir. Heydər Əliyev olmazdı, bu şansdan istifadə etməsəydi. Mayın 1-də həmin jurnalistlər qarşısında bəyanatla çıxış edir. Onların suallarına cavab verir. O, Rostropoviçin xidmətləri ilə yanaşı Qarabağ münaqişəsindən də danışır. Bildirir ki, 1994-1996-cı illərdə Rusiyanın müxtəlif strukturları qanunsuz yolla Ermənistana 1 milyard dollardan artıq dəyəri olan olduqca böyük miqdarda silah göndərmişdir. Biz bu cür silahlanmaya son qoyulması, verilən silahların geri qaytarılması ilə bağlı Rusiya ilə danışıqlar aparırıq. Mətbuat konfransında neft kəmərlərindən birinin Ermənistan ərazisindən çəkilməsi variantı barədə də sual verilir. Heydər Əliyev bildirir ki, müharibəyə son qoymaq üçün bir neft kəmərinin Ermənistan ərazisi vasitəsilə Türkiyəyə çəkilməsini də variantlardan biri kimi nəzərdən keçirmək olar. Lakin bu variant Ermənistanın günah ucbatından ümumiyyətlə nəzərdən keçirilmir. Bir neçə gün sonra Amoco şirkətinin vitse-prezidenti Jim Naroski elan edir ki, Azərbaycan, Amerika və Türkiyə hökumətləri tərəfindən dəstəklənən Bakı-Ceyhan marşrutu daha üstündür. Çünki bu kəmərlə Qazaxıstan neftinin ixracı da nəzərdə tutulur. Həmin günlərdə Azərbaycan Beynəlxalq Əməliyyat Şirkətinin tədqiqatları da ortaya qoyulur. Sərfəli sayılan 3 ilkin ixrac boru kəmərinin nəzərdən keçirildiyi bildirilir. 1. Azərbaycan-Gürcüstan-Qaradəniz. 2. Azərbaycan-Rusiya-Qaradəniz. 3. Azərbaycan-Gürcüstan-Türkiyə-Aralıq dənizi. Təbii olaraq, Azərbaycan ixrac neft kəmərlərindən həm iqtisadi, həm də siyasi fayda götürmək niyyətindədir. Danışıqlarda bu amil unudulmur. Və 97-ci ilin iyununda Amerikanın Denver şəhərində böyük səkkizli ölkələrinin sammiti keçirilir. İlk dəfə Rusiyanın demokratik inkişaf yolu tutan ölkə kimi böyük yeddilik ölkələri öz sıralarına qoşurlar. Böyük yeddilik olur, böyük səkkizlik. Və həmin sammitdə, iyunun 22-sində ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin liderləri, Amerika prezidenti Bill Clinton, Fransa prezidenti Jacques Chirac və Rusiya prezidenti Boris Yeltsin birgə bəyanat imzalayırlar. Liderlər Dağlıq Qarabağ münaqişəsinin davam etməsindən narahatlıq ifadə edirlər. Azərbaycanda 1 milyondan çox adamın hələ də qaçqın düşərgələrində yaşamasının yol verilməz olduğunu vurğuluyurlar. Böyük səkkizliyin görüşündən 10 gün sonra, iyulun 2-sində Heydər Əliyevin Moskvaya rəsmi səfəri başlayır.
Heydər Əliyevin Moskvaya səfəri zamanı. İyulun 4-də Xəzər dənizindəki Kəpəz neft yatağının birgişlənməsi ilə bağlı Rusiyanın Lukoil və Rosneft şirkətləri arasında müqavilə imzalanır. Amma bu müqavilə Türkmənistanı incik salır. Bu ölkə iddia edir ki, Kəpəz yatağı ona məxsusdur. Daha bir neft qalmaqalı. Əslində isə bu yataq 1959-cu ildə Azərbaycan geoloqları tərəfindən kəşf edilib və o vaxt bura Aralıq yataq adlandırılıb. Çünki Xəzərin Azərbaycan və Türkmənistan sektorlarının sərhədində yerləşib. 1988-ci ildə Azərbaycan neftçiləri burada ilk quyu qazıblar və neft fontan vurub. Sutkada təxminən 300 ton neft çıxarılıb. 1991-ci ildə Azərbaycan Aralıq yatağı Kəpəz adlandırıb. İndi 1997-ci ildə isə həmin yatağın birgi işlənməsi barədə Rusiya ilə müqavilə bağlayır. Amma Türkmənistan bu yatağı Sərdar adlandıraraq ona məxsus olduğunu iddia edir. Rusiya Türkmənistandan etiraz səsi eşidilən kimi iyulun 4-də imzalanmış müqavilənin birtərəfli qaydada ləğv olunduğunu elan edir. Azərbaycan Respublikasının dövlət neft şirkəti Rusiyanın bu mövqeyini təəccüblə qarşılayır. Hesab edir ki, Kəpəz yatağı Azərbaycana məxsusdur. İyulun 24-də Heydər Əliyevlə Türkmənistan prezidenti Sapar Murad Niyazov arasında telefon danışığı olur. Təbii ki, Kəpəz yatağı ətrafında yaranan qalmaqalla bağlı. Azərbaycan prezidentinin mətbuat xidmətinin yaydığı qısa məlumatda deyilir ki, Azərbaycanın və Türkmənistanın dövlət başçıları bütün sahələrdə əməkdaşlığın genişləndirməsi barədə fikir mübadiləsi etmişlər. Tərəflər həmçinin Xəzər dənizi hövzəsindəki enerji ehtiyatlarının istismarı, Xəzərin hüquqi statusu, neft və qaz yataqlarının işlənməsi məsələlərinə də toxunmuşlar. Mətbuat xidmətinin xəssisliklə paylaşdığı bu xəbərdən hiss olunur ki, prezidentlər arasında o qədər də asan olmayan danışıqlar gedib. Heydər Əliyev bu məsələni dekabrda Niyazovla Tehranda üzbəüz də müzakirə edəcək. Biz indi 97-ci ilin iyulundan danışırıq. İyulun 21-də Amerikanın məşhur politologu Zbigniew Brzezinski yenidən Bakıya təşrif buyurur. Prezident sarayında qəbul olunur. Brzezinski bildirir ki, bu mənim Bakıya 3-cü səfərimdir və hər dəfə burada gördüyüm yeniliklər məni valeh edir. Məşhur politoloq həmçinin elan edir ki, Heydər Əliyevi Amerikada səbirsizliklə gözləyirlər. Bu görüşdən təxminən bir həftə sonra Heydər Əliyevin Amerikaya ilk dövlət səfəri başlayır. Prezident Birləşmiş Ştatlarda 12 gün müxtəlif görüşlər keçirir, intensiv danışıqlar aparır. Heydər Əliyev Vaşinqtonda prezident Bill Clintonla, vitse prezident Albert Gore-la, dövlət katibi Madeleine Albright-la mühüm görüşlər keçirir. Chicago-da Amoco Neft Korporasiyasının iqamətgahında danışıqlar aparır. New York-da bir sıra işgüzar görüşlərdə iştirak edir. BMT-nin iqamətgahında müzakirələrə qoşulur. Dəfələrlə mətbuat konfranslarına çıxış edir, Amerikanın nüfuzlu mətbuat orqanlarına müsahibələr verir. Hətta Amerikanın məşhur siyasi xadimi Henry Kissinger ilə görüşməyə də vaxt tapır. Bu, yəqin ki, Heydər Əliyevin prezident kimi xarici ölkəyə ən uzun müddətli ezamiyyəti idi. Prezident 12 gün davam edən səfər zamanı təyyarə ilə 35 saat uçur, 100-dən artıq görüş keçirir. Bu görüş və tədbirlərdə 150 saat danışır. Heydər Əliyev Bakıya qayıdarkən jurnalistlərə özü etiraf edir ki, sutkada cəmi 4 saat, bəzən ondan da az yatırdım, amma yorulmurdum. Heydər Əliyev
İtalya'ya səfəri zamanı Heydər Əliyev məşhur Capri adasına da gedir. Və hətta burada təzə ailə quran İtalyan cütlüyü təbrik edir, onlara hədiyyə verir. Heydər Əliyev sentyabrın 28-də İtaliyadan vətənə dönür. Bundan bir neçə gün sonra Bakıda neftçiləri Pirallaha adasına növbəyə aparan Mi-8 vertolyotu günəşli neft yatağı yaxınlığında qəzaya uğruyur. Həlak olanlar var. Oktyabrın 2-sində göyərtəsində 19 nəfər neftçi və 3 nəfər heyət üzvü olan vertolyot saat 13:40 radələrində qəzaya uğruyur və dənizə düşür. Dispetçer rabitəsi kəsilən andan axtarışlar başlanır. Yaxınlıqda olan gəmilər və növbətçi axtarış vertolyotları qəza xilas etmə işlərinə cəlb olunur. Elə həmin gün dənizdən 4 nəfər çıxarılır. Onlardan yalnız biri sağ qaldığı üçün xəstəxanaya çatdırılır. Vertolyotun özünü isə dənizin 120 metrlik dərinliyindən oktyabrın 2-sində tapıb sahilə çıxarmaq mümkün olur. Daha 5 nəfərin də cəsədi tapılır. Qalan cəsədlər isə sonrakı günlərdə sahilə çıxarılır. Azərbaycan neftçilərin faciəli itkisinin kədərini yaşadığı günlərdə yeni bir kəşf xəbəri də yayılır. Qəzetlər xəbər verir ki, Azərbaycan geoloqları Kiçik Qafqazda Kədəbəy rayonunun Xarxar kəndi ətrafında firuzə yatağı aşkar etmişlər. Geoloqlar Şəmkir rayonu ətrafında da oxşar yataqların olduğunu ehtimal edirlər. Oktyabrın 30 günü isə müxalifət partiyaları bayram edir. Müxalif qüvvələr hansısa kəşfə sevinmirlər. Onlar 1993-cü ilin yayından Ordubad rayonunun Kələki kəndində yaşayan sabiq prezident Əbülfəz Elçibəyin Bakıya qayıtmasına sevinirlər. Azadlıq qəzeti belə bir başlıqla çıxır. 1595 gün ayrılıqdan sonra azadlıq mücadiləsinin və demokratik hərəkatın lideri Əbülfəz Elçibəy ölkənin paytaxtına döndü. Dünən axşam saat 7 radələrində Bina aeroportunda təyyarədən düşən Əbülfəz Elçibəyi partiya liderləri, ziyalılar və sadə adamlar Elçibəy sədaları altında qarşıladılar. Elçibəy növbəti gün brifing keçirir. Azadlıq qəzetinin redaksiyasında təşkil olunan brifingdə Elçibəy qəzetlərin xırdan məsələlərə böyük yer ayırdığından narahatlığını bildirir. Deyir ki, diqqəti daha çox Azərbaycan xalqının dərdlərinə yönəltmək lazımdır. Elçibəy brifingdə həmçinin elan edir ki, Qarabağ problemində heç bir güzəştə getmək olmaz. Amma ondan soruşan yoxdur ki, axı bu məsələdə kim güzəştə getməyi təklif edir ki? Jurnalistlər eks-prezidentdən soruşurlar ki, növbəti il keçiriləcək prezident seçkilərində iştirak etmək fikri varmı? Elçibəy bəyan edir ki, əgər demokratik şərait olarsa, seçkidə iştirak edəcək. Görünür, sabiq prezident hələ də romantik əhvaldan uzaqlaşmayıb. Əbülfəz Elçibəy Bakıda yaşamağa və siyasi fəaliyyət göstərməyə gəlir. Heydər Əliyev isə Kişinyova gedir. MDB dövlət başçılarının növbəti görüşünə. Boris Yeltsinlə görüş zamanı Ermənistana qanunsuz silah verilməsi ilə bağlı etirazını bildirir. Mətbuat konfransında jurnalistlər bu məsələni də qabardırlar. Boris Yeltsin deyir ki, bugün Heydər Əliyeviç bu məsələ ilə əlaqədar müəyyən narazılığını bildirdi. Heydər Əliyevin xahişi ilə mən fərman imzalamışam və yüksək səviyyəli bir çox hərbi rəisləri işdən çıxarmışam ki, gələcəkdə belə hallar təkrar olunmasın. Belə hallar gələcəkdə təkrar olunacaqmı? Hələ bilinmir. Çünki Boris Yeltsin deyəsən proseslərə nəzarət edə bilmir. Artıq qocalıb.
səhhətində problem var. Azərbaycan isə tarixinin mühüm və əlamətdar bir dövrünü yaşayır. Heydər Əliyev Çıraq 1 neft platformasında ilkin neftin hasiləti ilə bağlı təntənəli mərasimdə iştirak edir. Mən bu günləri burada gördüyüm bütün bu Çıraq platforması mənə məcman edən ki, bütün burada toplaşanların hamısına çox böyük təsir bağışlayır. Əsrin müqaviləsi real nəticə verir. Bu münasibətlə dünya liderləri Bill Clinton, Tony Blair, Jacques Chirac, Boris Yeltsin və başqaları Heydər Əliyevə təbrik teleqramları göndərir. Amma qonşularımız Azərbaycanın bu uğuruna sevinmir. BBC Radiosu xəbər verir. İranın BMT yanındakı daimi nümayəndəsi BMT baş katibinə məktubla müraciət edib. Məktubda deyilir ki, İran rəhbərliyi Azərbaycanın Xəzər neftini birtərəfli qaydada çıxarmasını qeyri-qanuni hesab edir. O da qeyd olunur ki, İran öz mənafeyini qorumaq üçün bütün vasitələrə əl atacaqdır. Əslində, Xəzərin statusu çoxdan müəyyən olunur. Hələ Sovet dövründə məlum Sovet-İran müqavilələri İranın Xəzərdəki payını dəqiq müəyyən edib. 20-ci əsrin 70-ci illərində isə Xəzərin qalan hissəsi 4 sahilyəni Sovet Respublikası arasında sektorlara bölünüb. Azərbaycan Xəzərin ona məxsus sektorundakı yataqlardan neft hasil edir. Daha doğrusu 1949-cu ildən başlayaraq istismar etdiyi dəniz yataqlarının qonşuluğundakı daha dərin qatlardan neft çıxarır. Deməli, hər şey qanunidir. Sadəcə olaraq İran növbəti dəfə cığallıq edir. Əkrəm Əylisli isə cığallığı sonralar, lap sonralar edəcək. Hələli isə orden alır. Heydər Əliyevin bu fərmanı ilə. Azərbaycan ədəbiyyatının inkişafındakı xidmətlərinə görə Əkrəm Nəcəfoğlu Naibov, Əkrəm Əylisli şöhrət ordeni ilə təltif edilsin. Bakı şəhəri 5 dekabr 1997-ci il. Heydər Əliyev bu fərmanı imzalayandan 3 gün sonra İrana səfər edir. İran hökumətinin neftlə bağlı narazılığını aradan qaldırmaq üçün yox, İslam konferansı təşkilatına üzv olan ölkələrin dövlət və hökumət başçılarının 8-ci zirvə görüşündə iştirak etmək üçün. Amma jurnalistlər prezidentə Xəzərin statusu və İranın mövqeyi ilə bağlı suallar verirlər. Heydər Əliyev İran prezidenti ilə görüşdüyünü və qarşılıqlı maraq doğuran çoxsaylı məsələlər müzakirə etdiyini bildirir. Bu səfərdə prezident Türkmənistan lideri Sapar Murad Niyazovla da görüşür. Mübahisəli kəpəz yatağı ilə bağlı müzakirələr aparır. Heydər Əliyevin İranda olduğu günlərdə Azərbaycanın məşhur futbolçusu Anatoli Banişevski uzun sürən xəstəlikdən sonra 51 yaşında vəfat edir. Banişevski 60-cı illərin ən məşhur və sevilən futbolçusu idi. Görkəmli idmançı Fəxri Xiyabanda torpağa tapşırılır. Milli Məclisin sabiq sədri Rəsul Quliyev isə sağ salamat olduğu halda Milli Məclisin iclaslarında iştirak etmir. Milli Məclisin dekabrın 17-sinə keçirilən iclasında sədr Murtuz Ələsgərov elan edir ki, Rəsul Quliyev 1996-cı ilin sentyabrında istefa verəndən bəri Milli Məclisin iclaslarında üzürsüz səbəbdən iştirak etmir. İntizam Komissiyasının sədri Fikrət Sadıqov, Rəsul Quliyevin Milli Məclisin 80 iclasını buraxdığını əsas gətirərək, onun deputat səlahiyyətlərindən məhrum olunmasını təklif edir. Milli Məclis Rəsul Quliyevin deputat səlahiyyətlərinə ixtam verir. Heydər Əliyev isə həmin günlərdə mühüm bir fərman imzalayır. 1948-1953-cü illərdə azərbaycanlıların Ermənistan SSR ərazisindəki tarixi etnik torpaqlarından kütləvi surətdə deportasiyası haqqında.
Prezident bu tarixi cinayətə hüquqi siyasi qiymət verilməsi, habelə bu tarixin hər tərəfli araşdırılması üçün dövlət komissiyası yaradır. Tariximizin bu qara səhifəsi gələn il hər tərəfli araşdırılacaq. Ex-spiker Rəsul Quliyev isə bu tarixə yeni qara səhifələr yazmağa cəhd göstərəcək. Azərbaycan əleyhinə fəaliyyətə başlamaqla. Amma Heydər Əliyev kazinoları bağlatdıracaq. Milli mənəvi dəyərləri qorumaq naminə. Ermənistan prezidenti istefa verəcək. Eduard Şevarnadzeyə sui-qəsd olunacaq. Jurnalistlər hüquqlarının müdafiəsi üçün Heydər Əliyevə üz tutacaqlar. İlham Əliyev Amerikada mühüm görüşlər keçirəcək. Rəsul Quliyevə cinayət işi qaldırılmasına icazə veriləcək. Heydər Əliyev yenidən prezident seçiləcək. Gələn il daha nələr olacaq? Bu və digər faktlar və hadisələr barədə növbət proqramda. Sağ olun.